Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bildiyiniz kimi, bu yaxınlarda Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev həm Sumqayıt şəhərinin 70 illik, həm də Bakı Dövlət Universitetinin 100 illik yubiley mərasimlərində çıxışı zamanı Azərbaycan Respublikasının müstəqillik ərəfəsində və müstəqillik illərinin ilk vaxtlarında baş verən proseslərə bir daha işıq tutdu. Cənab Prezident həmin dövrlə bağlı, həmin illərdə Azərbaycanda hakimiyyətdə olmuş şəxslərlə əlaqədar tarixi faktları bir daha ictimaiyyətimizin diqqətinə çatdırdı. Hətta Cənab Prezident bir məqamı xüsusilə qeyd etdi ki, bu faktları Azərbaycan gəncləri daha dəqiq bilməlidirlər. Çünki bugün müəyyən qüvvələr var ki, Azərbaycan gəncliyini öz dövlətinə və xalqına qarşı çıxmaq üçün ideoloji olaraq silahlandırır və bunu tarixi saxlaşdırmaqla həyata keçirir. Yəni, bugün Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi partiyası kimi, Milli Şura kimi ölkəmizdən kənarda Cəmil Həsənli, Sevinc Osman qızı, Qənimət Zahid, onların işlətdikləri Osman qızı, Azərbaycan Saat, YouTube televiziyaları kimi resurslar var ki, Azərbaycan tarixini saxtalaşdırır və müxtəlif yalanlarla gənclərimizin beynini zəhərləyirlər. Və əlbəttə ki, bütün bunların da məqsədi ondan ibarətdir ki, hətta bugün müstəqilliyimizlə həmyaşıd olan gənclərimizi belə həmin illərdə baş verən proseslərin və hadisələrin mahiyyətindən bixəbər tutmaqla onların beyinlərini zəhərləmək və Azərbaycan dövlətinə, xalqına qarşı qoymaqdır. Məhz Cənab Prezidentin qarşıya qoyduğu bu vəzifədən çıxış edərək, çalışacağım ki, silsilə olaraq Əli Kərimli kimi, Cəmil Həsənli kimi onların etdiyi çıxışları ifşa edim, onların yalanlarını faktlarla sübuta yetirim. Ona görə də başlayaq. Həftədə ən azı 2 dəfə canlı yayıma çıxan Əli Kərimli iddia edir ki, Azərbaycanda güya ilk olaraq Kommunist Partiyasından imtina etmiş şəxs Əli Kərimlidir. Dostlar, əvvəla Əli Kərimlinin bioqrafiyasına diqqət yetirək. O, 1965-ci ilin 28 aprel tarixində anadan olub. 1983-85-ci illərdə hərbi xidmətdə olub. Hərbi xidmətdə olarkən o, tikinti batalyonunda xidmət edib və şəkildən də gördüyünüz kimi bu insan əlindən süpürgə düşməyib. Və heç də təsadüfü deyil ki, hərbi xidmətdə olduğu müddət ərzində Sovet KGB-si tərəfindən agent olaraq nəzarətə götürülür və 1986-cı ildə Sovet KGB-sinin dəstəyi ilə Bakı Dövlət Universitetinə tələbə olaraq daxil olur. Siz təsəvvür edin ki, Əli Kərimli 1986-cı ildə Bakı Dövlət Universitetinə daxil olur və daxil olan kimi də Kommunist Partiyasının üzvü kimi qəbul edilir və Bakı Dövlət Universitetinin Kommunist Partiyası bürosunun katibi seçilir. Və burada sual yaranır ki, necə olur ki, insanlar illərlə əziyyət çəkirlər, partiya və dövlət qarşısında xidmətlər göstərirlər. Hətta bəzən görürsünüz ki, bir insanın 10-15 il zəhmətindən sonra onu Kommunist Partiyasına üzv qəbul edirlər. Amma Əli Kərimlinin hansı xidmətinə görə onu bir ilin ərzində Kommunist Partiyasına qəbul edirlər və dərhal da Bakı Dövlət Universitetində Kommunist Partiyası bürosunun katibi seçilir. Səbəb çox sadədir. O, Rus KGB-sinin agentidir və həmin illərdə Azərbaycanda və digər postsovet məkanında yavaş-yavaş baş qaldıran milli azadlıq hərəkatlarının nəzarətə götürülməsi üçün proses başladılmışdır və Əli Kərimli kimi agentlər Bakı Dövlət Universiteti İctimai Siyasi Proseslərin aktiv müzakirə olunduğu, siyasi şuur və siyasi davranışın yüksək olduğu məkanlara sızdırılması əməliyyatları başlanılmışdır. Ona görə də heç təəccüblənməyin ki, Əli Kərimli Rus KGB-sinin agenti kimi Bakı Dövlət Universitetinə sızdırılmışdır. Və təsadüfü deyil ki, Əli Kərimli bugün iddia edir ki, o Kommunist Partiyasından ilk olaraq imtina edib və Azərbaycan Xalq Cəbhəsinə qoşulub. Bəli, bu belə olub. Əli Kərimli Rus KGB-sinin
göstərişi ilə Komünist Partiyasından və Bakı Dövlət Universitetində Komünist Partiyası Bürosunun katibliyindən istifa verərək Azərbaycan Xalq Cəbhəsinə keçid edib. Amma bunu ona görə edib ki, 1987-88-ci illərdə postsovet məkanında baş qaldıran milli azadlıq hərəkatlarının KGB tərəfindən nəzarətə götürülməsi prosesi həyata keçirilməkdə idi. Və təbii ki, nəzarət etmək üçün həmin xalq cəbhələri daxilində baş verən danışıqlardan xəbərdar olmaq üçün, hansı addımların atılacağını əvvəlcədən bilmək üçün həmin yerlərdə KGB-nin agentləri olmalı idi. Və Əli Kərimli KGB agenti kimi Komünist Partiyasından imtina edir və keçir Azərbaycan Xalq Cəbhəsinə. Və təsadüfü deyil ki, Əli Kərimli Xalq Cəbhəsinin üzvü olduqdan sonra o yenidən gəlir Bakı Dövlət Universitetinin Xalq Cəbhəsi təşkilatının idarə heyətinin üzvü olur. Və gördüyünüz kimi, əziz dostlar, Əli Kərimli həddindən artıq böyük bir yalan danışır ki, o öz iradəsi ilə Komünist Partiyasından imtina edib. Əslində, Əli Kərimli həddən ziyadə bolşevik və komünist birisi olub. O, karyerist birisi kimi Komünist Partiyasına daxil olanda və Rus KGB-sinin agenti kimi fəaliyyətə başlayanda sürətlə vəzifə pillələrini qalxmaq iddiasında idi. Və bunu da Rus KGB-si onun üçün edirdi. Ona görə də, əziz dostlar, yadınızda saxlayın ki, Əli Kərimlinin bu yalanı heç bir halda sizin beyinlərinizə işləməsin. O, əvvəllərdə olduğu kimi, bugün də casus şəbəkəsinin ən aktiv agentlərindən biri kimi fəaliyyət göstərir və əsas məqsədi də özü kimi gənclər formalaşdırıb Azərbaycan hakimiyyətinə, Azərbaycan dövlətinə və xalqına qarşı qoymaq istəyir. Sağ olun dostlar, hələlik.